Balakən rayon polis şöbəsinə şəhər ərazisində yerləşən şərab evlərinin birində quldurluq cinayətinin baş verməsi barədə məlumat daxil olub. Polis şöbəsinin əməkdaşları tərəfindən dərhal hadisə yerinə baxış keçirilib, bir nəfər naməlum şəxsin mağazaya daxil olub, satıcıya balta ilə hədə qorxu gələrək ondan spirtli içki tələb etdiyi müəyyən olunub. Polis əməkdaşları tərəfindən keçirilmiş istintaq və əməliyyat axtarış tədbirləri nəticəsində quldurluq cinayətini törədən şəxsin Balakən şəhər sakini əvvəllər də narkotik vasitələrin qanunsuz dövriyyəsinə görə məhkum olmuş 60 yaşlı Hikmət Mansurov olduğu müəyyən olunub. O, şübhəli şəxs qismində saxlanılıb və cinayəti sərxoş vəziyyətdə törətdiyini etiraf edib. Gidim, dedim, alaq verin. Dedim, içəri ver, gedirəm, böyük gələnə gətirib verirəm. O da dedi, yox. Demə ki, o tanımsın ki, o bir yerdə patıram, gəlb götürürəm, səndən gedirəm, gətirib pul verir. Siz deyin, nədir? Düşdüm, getdim, böyük. Niyə bir an oltanı götürüb gəldim. Yanıma heç nə eləmədim. Qurdum, qurdum orada. Qorxuzmaq məqsədi? Yox, şeyləri alıb qurdum. Qurdunuz, pol pulları? Polka dedi, bir tane qorxalına şeyləri var, pulları, onu tökdüm yer. Nə götürdünüz? Son bir deyəsini götürdüm, arıxdım mən yanıma yanına. Oldu, sərpoş idi. Balakən rayon Həmitə kənd sakini Caniyev Kamran Şəhvətin oğlu Balakən rayon polis şöbəsinə ərizə ilə müraciət edərək qeyd edilən tarixdə bir nəfər şəxsin sərxoş vəziyyətdə onun satıcı işlədiyi Heydər Əliyev prospekti ərazisində yerləşən şərab evi adlanan mağazaya daxil olaraq onu öldürməklə hədələdiyini, həmçinin balta ilə onu hədələyib mağazadan bir ədəd spirtli içkidə bir neçə ədəd ərzaq məhsullarını götürüb hadisə yerindən uzaqlaşdığını bildirmişdir. Balakən rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində məlum olmuşdur ki, həmin şəxs Balakən şəhər sakini əvvəllər Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 234.1 və 234.2-ci maddələri ilə məhkum olunmuş Mansurov Hikmət Abdülsəməd oğludur. Faktla bağlı araşdırma aparılır. İlkin Akifoğlu, Cabir Məmmədov, Səs TV, Balakən.